Bağat üçüncü nesildir ki, Laçından getmişim. İndiyene kadar Bağat'ın nesilini de burada saklıyorum ben. Allah'ın bugünkü gününe çok şükür ki biz indi az tezliğinde Laçın yaylaqlarına gideceğiz. 82 yaşım var, elə arzuma çatdım ki gedim öz vətənimdə dünyamı dəyişəm. O arzuma da çatmışam, çatacağım da. Bax bu at, bu yəhər, bu xurcun Laçının xatirələridir. Bəli, bu atdır, bu yəhər deyil, Laçının xatirələridir. Oradan geçmişəm, indi Allah'ın köməkləndən orada qayıdıb gedirəm. Orada da yani o bizim dedemin yaylağı, Işıqlı benim dedemin babamın yaylağı, Amarat Tepesi de benim babalarım tərəkəm olmuşu. O yaylaqlar da bizim olubdu. İndi Allah'ın bugünkü gününə şükür, ordumuzun gücünə, İlham Əliyevin gücünə, torpağımızı aldı. Allah cəmi ölənlər şehitlərə də rəhmət eləsin.